Salamun aleykum, əzizəcəm, hər vaxtınız xeyirli, uğurlu olsun. Masazır qəsəbəsi 6 nömrəli məktəbə 300 metr yaxınlıqda gördüyünüz bu möhtəşəm evimizin təqdimatını edirik. Əzizəcəmiz, 3 sot torpaq sahəsində tarqovu daşlarla bəzədilmiş həyətyanı sahəsi, bax həyətin bu küncündə trapı, burada qəşəng bisetkamız. Bax, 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 bax. Bu evə birə-bir oxşar. Məsələn, qardaşım üçün alıram və yaxud əmim oğlum üçün, dostum üçün, yaxın o qədər illərin dostu var ki, qardaş əvəzi. Onun üçün eyni bu tipdə ev almaq istəyirəm. Eyni bu proyektə bax. Bir dənə də yanında belə bir proyektdir. Eyni proyektdə ev. Ağac gül əkmək üçün yerimiz. Bax burada da mənim əl qabiliyyətim yoxdur. Əl qabiliyyəti olanlar var da. Gəlir bura qəşəng şəkil falan çəkir. Buranın da işıqlandırması olur bal. Bax həyətimizin işıqlandırması da əladır. Qapısına kimi, pilləkənına kimi. Qeyd edim ki, evin içərisinə keçirik indi. Yekun tamamlanma işlərinə çox az bir müddət qalır. Qiymətini də bəri başdan bax deyirəm. 137 min start qiymət. Bax, belə bir koridor hissəmiz. Daha sonra gəl. Bax burada belə bir göz, o mənzərəyə bax. Gördünmü? Gördünmü mənzərəni? Birbaşa həyətə geniş pəncərələr, işıqlandırması, aboyu, yeri, göyü həqiqətən sözün əsl mənasında bal evdir. Sonra bax gəlirsən bura. Burada belə bir mətbəximiz. Bax Ayxan, burdan boşdur. Bura bir dənə mətbəx mebeli, bir dənə qəşəng lüstrü qoydun, divan, kreslo, stol. Olur bal kimi, bal kimi. Bax, mətbəxdə və arxa hissədə də belə bir yerimiz var. Burada manqal falan quraşdırmaq üçün idealdır. Həm də ki, məsələn, siqaret çəkən insanlar var da, mətbəxdə nə siqaret çəkəsən ki? Yeməyi yedin, gəlirsən burada. Bu arada siqaret çəkmək sağlamlığa ziyandır, bunu bildirək. Prosta yenə də dedik də biz. Sonra bax burada belə bir sanuzerimiz, sanuzerimiz. Bütün, bir dənə bir şey deyim. Sanuzerin aksesuarları quraşdırılacaq. Bax pilləkənimiz. Pilləkənimizin aşağı hissəsindən ledlər quraşdırılacaq. Hal-hazırda da usta işləyir burada. Yekun tamamlanma işlərinə az bir müddət qalır. Bax, ikinci mərtəbəmizin girişi. Burada bir-bir otaqları sizin üçün çəkək. Yataq otağına bax, bir qonaq otağı genişliyindədir. Kombi xətləri də quraşdırılıb. Gəl. Burada digər bir yataq otağımız. Daha sonra burada da bir xudman yataq otağımız. Buranı da uşaq yatağı otağı kimi istifadə edə bilərsiniz. Sanuzerimiz. Of, yağışdan sonra torpağın iyinə bax bir dənə. Bax belə bir buradan da o mənzərə deyir ya, baxın bir dənə. Elə havası nəyə desəz dəyir. Həyətin də burada rahatlıqla görürsüz. Paşet kupça 137 min start qiymət, real alıcılara endirim olunacaq. Səhifəmizdə əlaqə nömrələrimiz var. Takibdə qalın. Takib etməyənlər də takib etsin. Bir-birindən gözəl evlərimizi təqdim etməyə davam edəcəyik. Sağ olun.